axıba Muxtar Respublika xəstəxanasının həkim heyəti "İlk yardım həyat qurtarır" devizi ilə Şapuz rayon mərkəzi xəstəxanasının əməkdaşlarına təcili tibbi yardımın metodları mövzusunda təlim keçib. Təlimdə Şahbuz rayonu xəstəxanasından Təcili Tibbi Yardım şöbəsinin həkim, orta tibb işçilər və sürücülər iştirak edib. Naftçıvan Muxtar Respublikası xəstəxanasının reanimasiya şöbəsinin həkimi Bəxtiyar Hüseynov və Təbrizi Əliyeva tərəfindən keçirilən təlimdə damar yolunun açılması, süni tənəffüsün və ürək masajının tətbiqi, sınıx zamanı ətrafın immobilizasiyası, arterial və digər qanaxmalar zamanı qanaxmanın dayandırılması metodu, epileptik tutmalar və digər qıcıqlamalar zamanı tətbiq edilən proseslər əyani vasitələrlə izah edilib. Təlimdə mövzuya uyğun slayt göstərildi ərləb və fikir mübadiləsi aparılıb. Təlimimizin əsas məqsədi mərkəzdən kənarda yerləşən rayonlarda və rayon ambulatoriyalarında fəaliyyət göstərən təcili və təxirəsalınmaz şöbəsinin həkim və orta tibb işçilərinə təcili yardımın daha müasir metodlar barədə dərslərin keçirilməsidir. Təlimimizdə Şapuz rayon mərkəzi xəstəxanasının və ambulatoriyalarından 20 təcili tibbi yardım və şöbəsinin həkim və orta tibb işçiləri iştirak etmişdir. Bu dərsləri respublika xəstəxanası olaraq bütün rayonlarda və ambulatoriyalarda keçirməyə davam edəcəyik. Xosrov İbrahimov xanım, Rüssəmzadə Namiqə Abbasov xəbərlər.